Bəşəriyyət tarixinin ən qanlı hadisələrindən olan Xocalı soyqırımının 30-cu il dönümü ilə əlaqədar Xalça Muzeyində keçirilən tədbirdə soyqırımın qurbanlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Bildirilib ki, Xocalı soyqırımı təkcə Azərbaycan tarixinin deyil, bəşər tarixinin ən dəhşətli qətliamıdır. Tədbirdə iştirak edən Xocalı sakinləri həmin gecə yaşadıqları ağrılı xatirələrini bölüşüblər. Sonda Mübariz Əsgərovun müəllifi olduğu Xocalı Nişanəsi adlı qısa metrajlı film nümayiş olunub. 12 yaş mədələrlə orada yaşamışam. Sonra nə oldusa, anam da yıxıldı.